Hər vaxtınız xeyir olsun mənim əzizlərim. Bəli, mən uzun müddətdir ki, görünmürdüm heç yerdə. Amma artıq bugündən mən Instagram səhifədə yenidən varam. Siz eşitdiyiniz o məlumatla bağlı bir neçə kəlmə demək istəyirəm ki, bəli, mən əməliyyat oldum. Kiçik bir əməliyyatdır, narahat olmağa dəyməz. Mən heç vaxt istəməmişəm ki, öz ağrılarımı, acılarımı gündəmə gətirim. Çünki hər bir insanın başına hər bir xəstəlik gələ bilər. Düzdür, məndə elə bir qorxulu bir şey yox idi. İstəyirəm onu biləsiniz. Və sizi mən çox sevirəm. Bilirəm ki, nisə sevərlər məni gözləyir. Gözləməyə dəyər. Çünki mən yeni mahnılar üzərində artıq başlamışam çalışmağa. Və inşallah ekranlarda da, verilişlərdə də görünəcəyəm. Hər şeyə görə çox sağ olun. Və xüsusilə də mən ailəmlə yanaşı sənət dostlarıma, həmkarlarıma, hamısına dərin təşəkkürümü bildirirəm ki, mənim üçün yaran